Haber verdiğimiz kimi sentyabrın 15-16'sında dünyanın aparıcı hərrac evi hesabı olunan Kristiyas, Heydər Əliyev Fondu və Yarat Müasir İncəsənət Məkanı ilə birlikdə Bakıda yenicə istifadəyə verilmiş The Four Seasons Hotelin mühtəşəm salonunda özünün Azərbaycanda ilk sərgisini təşkil edəcək. Bu münasibətlə sentyabrın 14-də The Four Seasons Hotel'də mətbuat konferansı keçirilib. Sərgidə Kristiyas'ın London, New York və Dubai'da keçirdiyi payız satışlarında iştirak üçün seçilmiş müxtəlif sənət əşyaları və eksponatlar nümayiş olunacaq. Həmin əsərlərə impressionist, 2-ci Dünya müharibəsindən sonraki və müasir rəssamlıq əsərləri, şərq xalçaları, eləcə də Birləşmiş Ərəb Əmirlikləri, İran və Türkiyənin müasir sənət nümunələri daxildir. Biz bura dünyanın 26 ən tanınmış fırça ustasının əsərini gətirmişik. Bu sənət əsərləri yaxın aylar ərzində London və New York'da hərəcə çıxarılacaq. Sərgidə dünyanın tanınmış fırça ustalarının əsərləri yer alıb. Bakıda sərgilənən əsərləri Kristiyas'ın əməkdaşları uzun illər işlədikləri kolleksiyacılardan və tanınmış rəssamlardan razılıq əsasında alaraq buraya gətiriblər. Tədbirə 50-yə yaxın kolleksiyacılar və muzey işçiləri, kuratorlar dəvət olunmuşlar. Dünyada çox möhtəşəm və iş görən, həmin incəsənət sahəsində iş görən insanlardır, mütəxəssislərdir. Və biz öz növbəzində sözsüz ki, Heydər Əliyev Fonduna çox böyük minnətdarlığımızı bildirmək istəyirik ki, bu tədbirin keçirilməsinə çox böyük dəstək göstərdilər. Bakı sərgisindən sonra 2013-cü ildə Kristiyas'ın Londondakı sərgi salonunda müasir Azərbaycan incəsənət əsərləri nümayiş etdiriləcək.